Salam, Kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Yanvarın 30-unda Azərbaycan Respublikası Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, Rusiya Federasiyası Müdafiə Nazirinin müavini General Polkovnik Aleksandr Fomin və Türkiyə Respublikası Milli Müdafiə Nazirinin müavini Cənab Yunus Emre Karaosmanoğlu işğaldan azad edilmiş Ağdam rayonu ərazisində inşa edilən Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin açılış mərasimində iştirak ediblər. Bu barədə Müdafiə Nazirliyi məlumat paylaşıb. Azərbaycan Respublikasının Müdafiə Naziri, Rusiya Federasiyası Müdafiə Nazirinin müavini və Türkiyə Respublikası Milli Müdafiə Nazirinin müavininin iştirakı ilə mərkəzin rəmzi açılışını bildirən link kəsilib. Baş plan üzərində birgə mərkəzin yerləşdiyi ərazi, buradakı modul tipli inzibati, xidməti və yaşayış otaqları barədə mərasim iştirakçılarına ətraflı məlumat verilib. Bildirilib ki, Ağdam rayonu ərazisində yerləşən mərkəzin əsas məqsədi Azərbaycan Respublikasının Prezidenti, Rusiya Federasiyasının Prezidenti və Ermənistan Respublikasının Baş Naziri tərəfindən imzalanmış üçtərəfli bəyanatın maddələrinin və əldə olunan razılaşmaların icrasına nəzarət etməkdir. Qısa briefingdən sonra qonaqlar mərkəzin sıra meydanına gəlib. Azərbaycan Respublikası, Rusiya Federasiyası və Türkiyə Respublikasının dövlət himnləri səsləndirildikdən sonra mərkəzin şəxsi heyəti ilə görüş keçirilib. 2021-ci il ərzində Azərbaycan Milli Elmlər Akademiyasının mühafizə olunması üçün müqavilə bağlanıb. Müqavilə Akademiyanın İşlər İdarəsi ilə Alov Mühafizə Məhdud Məsuliyyətli Cəmiyyəti arasında imzalanıb. Müqavilənin şərtlərinə görə MMC, Akademiyanın Bakı şəhəri Hüseyin Cavid prospektində yerləşən Akademiya şəhərciyində mühafizə xidmətini həyata keçirəcək. Bu xidmətə görə Akademiya mühafizə xidmətinə 147.996 manat pul ödəyəcək. Xidmət 26 yanvar 2021-ci il tarixdən 31 dekabr 2021-ci il tarixinə kimi davam edəcək. Bildirək ki, Alov mühafizə vaxtı ilə Azərbaycanda məşhur olan Riyad mühafizə xidmətinin bazasında yaradılıb. Şirkətin qanuni təmsilçisi general rütbəsi daşıyan Qasımov Etibar Ağa Hüseynoğludur. 2009-cu ildə təsis olunan Alov Mühafizə MMC əsasən təhsil müəssisələri olmaqla Azərbaycanda yüzlərlə dövlət müəssisəsinin mühafizəsini təşkil edir. Bölgələrdə 2000-dən artıq məktəb fevralın 1-dən əyani təhsilə qayıda biləcək. Bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Onun sözlərinə görə, həmin məktəblər əsasən şagird sayı çox az olan məktəblərdir. Nazir bildirib ki, Bakı, Sumqayıt və Abşeron istisna olmaqla digər ərazilərdəki məktəblərdə şagirdlər arasında 1,5 metr məsafə saxlamaq mümkün olacaqsa, bu halda bütün şagirdlər məktəbə yarım qruplara bölünmədən gedə bilərlər. Nazir təhsil alan müharibə iştirakçıları ilə bağlı qərar verib. Ali təhsil olan 2-ci Qarabağ müharibəsi iştirakçılarının təhsil haqlarına güzəştlərin edilməsi məsələsi tək Təhsil Nazirliyinin verdiyi qərardan asılı deyil. Bu istiqamətdə artıq bir neçə addımlar atılıb, yaşat fondu yaradılıb. Bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Onun sözlərinə görə, Ali təhsil müəssisələrinin rəhbərlərinə də tapşırıqlar verilib ki, həmin kateqoriyadan olan vətəndaşlarla bağlı xüsusi yanaşmalar olsun. Stat. Ancaq hazırda biz də müəyyən qərar layihələri hazırlamışıq, müəyyən müzakirələr gedir. Ümid edirəm ki, bu istiqamətdə hansısa addım atılacaq. Statın sonu. Qarabağ müharibəsi zamanı ağır yaralanan qondarma rejimin ex-komandanı Calal Arutyunyan uzun müalicədən sonra ölümdən dönüb. Qarabağ canisi özünə gələn kimi Ermənistanın baş prokurorluğu qaldırılan cinayət işinə əsasən onun ifadəsini alıb. Bu barədə erməni mediasına istinadla xəbər veririk. Prokurorluğun mətbuat katibi Arevik Xaçatıryan bildirib ki, Arutyunyan istintak komitəsi tərəfindən sorğulanıb.
keçmiş komandanın ölümünə cəhdlə bağlı cinayet işi qaldırılsa da, cinayet işində şübhəli şəxsin adı keçmir. Həyatına suiqəst təşkil edildiyini iddia edən Arut Yunyan bildirib ki, düşmən onun yerləşdiyi ərazini müəyyənləşdirə bilməzdi. Həmçinin o, hədəfə alınarkən öz avtomobili ilə yola çıxdığını və sükanı şəxsən idarə etdiyini qeyd edib. Bildirib ki, telefonun titrəyişindən ona doğru dronun gəldiyini başa düşüb. Maşındakı digər şəxslə birgə atılsa da ağır yaralanıb. Erməni mətbuatı hesab edir ki, Arut Yunyanın hərbi siyasi rəhbərliyin bir sıra qərarları ilə razılaşmaması onu hədəfə çıxara bilər. Həmçinin onun Yordaniyadan alınan işlək olmayan silahlara görə hakimiyyətə qəzəbləndiyi də qeyd edilir. Eyni zamanda bildirilib ki, Arut Yunyan qəti şəkildə erməni ordusunun Lələtəpə yüksəkliyi və Cəbrayıl istiqamətində əks hücuma keçməsinə qarşı olub. Dünya bir ildən çoxdur COVID-19 pandemiyası ilə mübarizə aparır. Ancaq hələlik virusun qarşısını almaq mümkün olmuyor. Müxtəlif profilaktik tədbirlər həyata keçirilib. İnsanlar virusla davranışda təcrübələr əldə edib. Bir çox cəmiyyət COVID-lə yanaşı yaşamağı gözə alıb. Son 2 ayda isə dünyada koronavirus əleyhinə peyvəndləmə başlayıb. Hazırda 60-a yaxın ölkədə vaksinasiya prosesi həyata keçirilir. Peyvənd alıb vətəndaşları mərhələli şəkildə vaksinasiya edən ölkələrdən biri də Azərbaycandır. Azərbaycan virus yayılan ilk günlərdən əhalinin qorunması üçün əlindən gələni edir. Lakin dünyada virusun yeni ştamları meydana çıxır. Karantin qaydalarının sərtləşdirilməsi SMS icazə sisteminin yenidən bərpasına ehtiyac yaradır və nəticələr əldə edilir. Artıq yoluxmalar 150-200 nəfər civarındadır. Müəyyən yumşalmalara gedilib. Rayonlara yollar açılıb. SMS icazə sistemi ləğv edilib. Mağazalar yaşa obyektləri açılıb. Vaksinasiya prosesi də sürətlənir. İndi hər şey vətəndaşların məsuliyyətindən asılıdır. Əgər insanlar qaydalara əməl edərsə, yoluxmalar minimuma enə, yumşalmalar da davamlı ola və tədricən yaza dək daha rahat ciddi nəticələr əldə etmək olar. Lakin təəssüflər olsun ki, məsuliyyət məsələsində insanlar ürək açan davranış sərgiləmir. Vətəndaşların bir çoxu maskadan düzgün istifadə etmir, fiziki məsafəni qorumur. Və ən dəhşətlisi isə koronavirus xəstəsi olduğu halda bir çoxlarının küçədə dolaşması və virusu kütləvi şəkildə yaymasıdır. Ötən il daxili işlər orqanlarının əməkdaşları tərəfindən karantin rejimini pozmaqla xəstəliklərin yayılması üçün real təhlükə yaradan faktlara əsasən 689, o cümlədən COVID-19 diaqnozlu şəxslərin evdən çıxması ilə bağlı 674 cinayət işi başlanıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Məlumatda bildirilir ki, həmin şəxslərdən 46 nəfər məsuliyyətə cəlb olunub. Azərbaycan Respublikası Prezidentinin administrasiyasında Azərbaycan Respublikası Prezidentinin fərman, sərəncam və tapşırıqlarının icra vəziyyətinə nəzarətin elektron qaydada həyata keçirilməsi və yerli icra hakimiyyəti orqanlarının fəaliyyətinin əsas səmərəlilik göstəriciləri əsasında qiymətləndirilməsini təmin edən Dövlət Nəzarəti İnformasiya Sistemi yaradılır. Bu barədə Azərbaycan Respublikası Prezidenti müvafiq fərman imzalayıb. Fərmana əsasən Dövlət Nəzarəti İnformasiya sisteminin iş qaydası təsdiq edilir. Azərbaycan Respublikası Prezidentinin administrasiyasına Dövlət Nəzarətli İnformasiya Sisteminin fəaliyyətini təmin etmək, yerli icra hakimiyyəti orqanlarının fəaliyyətinin səmərəliliyinin qiymətləndirilməsi üçün əsas səmərəlilik göstəricilərini müəyyən etmək və qiymətləndirməni aparmaq, həmçinin Azərbaycan Respublikasının xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti ilə birgə Dövlət Nəzarəti İnformasiya Sisteminin informasiya təhlükəsizliyinin təmin edilməsi üçün tədbirlər görmək tapşırılıb. Dövlət Nəzarəti İnformasiya Sisteminin iş qaydası açıqlanıb. Qayda Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 30 yanvar tarixli fərmanı ilə təsdiq edilib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.